Galanews.com saytı xəbər verir ki, İspanyada COVID-19'un yayılması nəticəsində ölənlərin sayı son 24 saatda 932 nəfər artaraq 10.935'ə çatıb. Mövzu ilə əlaqədar İspanya Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirlik son 24 saat ərzində virus səbəbiylə daha 932 adamın öldüyünü bildirib. Beləliklə, 26 mart tarixindən etibarən gündəlik olaraq ölənlərin sayı ilk dəfə azalıb. Dünən ölkədə 950 nəfərin öldüyü açıqlanmışdı. Bugün verilən açıqlamaya görə virusun ümumi qurbanlarının sayı 10.935, Yoluxma hadisələrinin sayısı 7472 nəfər daha artaraq 117710-a çatıb.